Hal-hazırda Rəsulun maşını batdı. Ona görə fars ekstrem. Aman Allahım, fars ekstrem sərhəd tanımır. Ətdə gözəlliyə bax, Qarabağı. Gözə Qarabağı. Gör, doğu be, buna bax. Təmiz ot, hamısı doğu. Oy. Oy. Ekstrem daha mıydı? Gel otur, gel otur. Hala mənzələ babalar. Hay, de. Bak, gör, yer şişe kimidir. Bura buzdur, hə? Hə, əla. Hə, gidiyorsun, hə? Hə, bəs. Ay, maşallah. Hal-hazırda Rəsul. Rəsul hal-hazırda. Rəsul şov göstərəcək indi. Buna baxaymış, hədə. Deyirəm, qurban sənə. Qada bir ömürdə inanırsan. Buna bax, başa ödür, başın üstüne baksana Allah, baba. Başın üstüne baba, ay, de, təmiz teyma, de buna bax. Həsul, nə qayt? Rəsul, maşın çıxır desin. O yanlarda gün çıxır. Bana bax, şıqırdı. Şıqırdı, hə, sən demişim. Şamakta bir dəqiqində qar var, nə soğuk. Ancaq bura nədirsə, maşallah. Oy, oh Allah, aman Allah'ım, bu oyun değil, bu real hayattır. Farsız ekstrem sərhəd tanımır. Farsız ekstrem, farsız ekstrem, farsız ekstrem, farsız ekstrem. Sağ ol, Rəsul, dəvət deyək, sən dilə. Rəsul, hə, Rəsul, hə, sağ ol, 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 dayı oğlu, görə nə qayacaq, axıracaq, axıracaq, tələsmə, tələsmə, axıracaq. Farsız ekstrem sərhəd tanımır. Yox, yox, çıxmasam mən oturur. Mən gözləyirəm burada, mən gözləyirəm burada. Mən gözləyirəm burada. Farsız ekstrem sərhəd tanımır. Rəsulun hal-hazırda maşının yeri şüşə kimi oldu. Oh. Sağ olun, sağ olun, sağ olun. Sağlısı çok sağlı. Bu ne da yer buz ya. Ona bak ey təmiz. Farsı ekstrem sərhəd tanımır. Hal-hazırda bu yolu Rəsul çıxa bilmir, görək nə göstərəcək. Ay, meşəd, inan ki... Bir tərəf buz var çöldə. Bizim yerimiz yaxşı yağış. Soğuk sürdü ya. Ay da bu ne? Deməli kardeş, 24 dekabr 2020-ci il. Düşkün özü gələ bilmir. Kim dağıtır? Hadi bismillah. Hadi bismillah. Gel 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 gel. Orası gidiyor. Gel gel gel. Hal-hazırda çeşka çıxa bilmir, hal-hazırda taxta çeşkan da hazır. Bu nədir ala, bu nədir ala.
Farsa ekstrem devam edir. Farsa ekstrem devam edir. Farsa ekstrem devam edir. Aman Allah'ım, bu oyun değil. Bu real hayattır. Buna bak, buna bak. Gel çay. Gel, gel çay. Hayat devam edir. Farsa ekstrem devam edir. Sen de geldin, gel. Yaxında xaçım, yaxında dayaqlı. Mən hələ belə bir qar görməmişdim. Hayt, deyək, deyək. Maşın bir dəfə, maşın görsəm, maşın bilinmir ki, nə maşındır. Hayt, dayaqlı, yaxşı. Bilinmir bu maşın. Çox görəcəl bir şeydir. Bu nədir? Hal-hazırda Qarabüxud qız meydan yolunun ətrafında bir... Metrə yarım qar var. Metrə yarım qar. Metrə yarım qar. Metrə yarım qar var. Dəkə. Çox görəcək bir şeydir bu. Görəcək bir şey. Buna da ona bura bax. Külək tufanla gətirib şeyləri. Dəkə. Buna bax. Həmiz qarşı ekstrem səhərlərə bax. Aman Allah. Qarın hündürlüyünə bax. Qarın hündürlüyünə bax. Həqiqətən bura bir həyat deyir bura. Buna bax, elə bir. Mənlə maraqlı burası, bura elə bir başqa planet dinlərsən ha. Bək, qarın. Qarın şaxtasına bu. Elə bu nə tər əmələ gəlir mənə maraqlı bu qəlindir. Elə bir nə deyir, küləy qırğın. Hani elə bu, maşallah, rahatsız bura. Bana qoy, bəs, biləsin, soğuk olar, deyir. Biləsin, buna bax, mənə maraqlı bir sənə təliyir. Külək dancaq bura ha. Bu nə ta? Hara qızı bunu at irəlilik. Bizim odunları. Burada öləcək elbet. Ayıb yox, daha Allah atıb axıda şey eləcək ona. Hər yan onsuz. At qardır qa. Yani ay gelse ayya kalktı da bizim yani burada dileğimiz. Dileğimiz. Her şey, her ihtiyacımız var. Elim burada biz. Aa, öleceğiz burada. Ha, yaxşı. Orada da doyalım. Orada bir görüntü. Hatta onu gidelim oraya. Şunu buraya yeter. Sen yeter diyorsan buraya. Ana kaç saat daha? Tam sabah da. Allah'ın yeridir. Allah atasına rahmet eylesin. Mağıl gəl çörək yeyir. Hər şey. Ahda sana başım tək məktub fartalı bu burada gəl. Gəl. Bu nədir? Kardonun hamısı birdən yandırmıyor. Ay elbim, sen de düşün. Siz kaldı bu evine ayağımızı aldın. Soğuk da öyle. Özüm verim ya. Teymalı, teymalı. Temiz teymalı sen demiş. Ha. Bu ne tatam? Yerlenseğimiz de var. Ağacın altında herkese Allah'ın verdiğine yiye bitmek. Nə deməkdir Rəsulə, dayıqlı? Dayıqlı, yüngür barməcə... Mə, bu elçin bədbaq mələcət eləmədi, oğraş deyəb. Dedi ki, qar yoxdur, dedi o da. Ə, bu nədir? Sən Allah, bu nədir? Rəsul, inanırsan ki, mən də inanmırdım qar olmaq olan, ha? Vallahi, açıqı, mən də bu qədər inanmazdım ki, qar olsun. Hiss edirəm ki, biraz qar olacaq, ancaq bu dərəcədə yoxdur. Hal-hazırda qar yağır da, yəni ki... Hə-hə. Ayırım, qar yağır elə bir. Qulağım sökülecek yeri. Üçlü var bak. Yani qar da yağır yani maşallah. Her tarafımız qar. Ola bak ya. Şahtanın. Bir ikili qal suyunu ayağımızın altına koymak için. Ayağımızın altına qal suyunu çıkın. Stop. Ses ağzına geldi Elvin. Dəhcə, bu nə boyda şeymiş. Baxın da! Aman Allah! Elvin yaşır, bu nə Elvin yaşır. Baş şübhəsi olanma baxsın, düz yarım metr. Ay, dəhcə.
Hal hazırda hələ biz yuxarı çıxmamışıq. Hal hazırda bravdı yox. Hələ qarayı buldu. Deməli düşün köməyə. Yox yox başa düşdüm. Ay günahdır bu. Ay dünyanın günahı. Sən qadı ölərəm. Sən başını düşün. Sən mənə zəmin ol. Evin qadı ölərəm sən. Baxıcıq üstü. Abi gələcək qabağa. Abi gəlir. Gəlir üstü. Abi gəlir. Gəl evin. Hadi çıxan maşını. Oda oda. Benim batır. Abi bu da çıxar. Ay sen dolar. Az bir dayağını kansın. Ara geldim hemen. Meşhedi. Ay Meşhedi. Sen bu işe ver. Bunları atacağım YouTube'a hala oğlu YouTube'a. Bunlara bakmak istesin. Hayır, sen çay içme. Hayır, sen Vatan oğlu. Hal-hazırda Elvin'in maşını çıxdı. Gedirik ora köməyə. Elvin köməyə gedirik. Aa gedik mən minmirəm. Mən nə deyə qədər incimə. Deyəmə gəl piyada gələcəm, piyada gələcəm. Görüm ağsaqqal. Ağsaqqal açılan görsənsə doğru mu öldüm? Ağsaqqal sən mi gülürsün? Ağ gəl min içəri. Sən deyirdin batacaq biz inanmırdıq. Ay mən özüm... İndi bura bak biz getdirsən. Ay nə var sən? Ay mən gələcəm maşını çox gəl. Maşını çox gəl. Mən yeməyim burada qadıyorum. Önləyəm mən.
Bu da bir şey, xeyrin zadı varsa mı sağ? Abi 5-5 alasam da həyata. Meşhedi! Ay meşhedi! Bak kardeş dedi, ne olacak ki ölüm? Bizim bazı biçimiz oldu yukarıda dedi. Şey, ne olacak sen çeşme? Allah Allah! Ne her rüya, maşallah imzal alım satın. Kök rahata geçebilir. O dersin oğul! Diyan düşüp sen çömeği edirler. Ha diye çömeğim değil mi dedi? Ha sen yazdılar sen 9 tane abone diyorlar da aşında. Aman Allah'ım bu elimin acırdı. Aman bu ne da? Bu ne da? Aman Allah'ım. Allah'ım hal-hazırda evinin maşını batıb. Hal-hazırda evinin maşını batıb. Fasa ekstrem devam edir. 40 derece maraca bakmayarak. Hadi bak. Resul düş. Vay Allah. Vay Allah resul düşebilmiyiz. Maşın düşebilmiyiz kardan. Vay bu ne de ay kısmı. Ne yanına elimi koydum özüm için. Rasim var, sen kontrolü verden bir. Kesip kesip de öldüm kocası kim kim öylesin. Maşına bak, maşına hal-hazırda böyrek adam görünür ona Allah'ım. Elvin düşün bunu yerden görmese inanma. Elvin düşün bunu yerden görmeli, yerden görmeli Elvin. Elvin bunu yerden görmese. Elvin bunu yerden görmeli, yerden. Sen demişsin dayı, hanı çıktı. Elvin bunu yerden görmeli, o burası bir adam. Temiz konuşsa işte, Elvin bunu görmese. Canlı yaşlı bir... Maşın gör, haldadı maşın. Cemaatı kıradan da. Valla. Gel bak sen alacağım ya kırağından ver buna öldü yaşa. Gel bir de canlı canlı diyorsun canlı canlı göğsünde yazıldım ki bizim hazır. Abi ya bak özümüz kaldı bak telli özümüz düşük bak. Aa. Buranın temizliğe zenciri basar altına. Aman Allah'ım bu oyun değil. Bu rüyan hayattı. Pasaj ekstrem devam ediyor. Hava çıktı. Biz kaldık aman Allah'ım. Nasıl? Aman Allah'ım bu oyun değil. Bu rüyan hayattı. Ben öldüm. Adam evi de bir de getirip. Bir daha mısın? Resul Abbas'ın melekler gelsin mi ya? Hadi ha. Nasıl da ben öldürem ben yalanlı elim. Benim kolumu kaldıran elim. Bana görsen bana elim kaldı. Zerken kurtarırım ve yandıran oldu. Ayağa çıkardı o da çıkarmışsın ki. Ona bak.
qaydağın da var, el üç qaydağın da var. Rəsul, rəsul, rəsul. Bunu da qadim əli vurmadı, rəsul. Xaçim əli vurmadı, əli vurmadı. Əli vurmayı elə bilib. Çaxıb çəkir. Hal-hazırda Lazım dayı deyirdi ki, biz baxıb qalacaq bir an durum. Bura da alma. Bura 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 səs olur. Çox bu işə baxdayım. Bu nədir? Bura sən çəkir. Allah. Bura qaldır. Ay elini sən qaldır, ey bacı oğlu. Baba, baba, bu kişi böyle yedir. Baba, çıkışa. Geldim, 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 geldim. Kömək lazım ki, bu itələ var adamı. Onda zəndiri bıraq altına, neyin uydu? Adam olsaydı, kömək eləyərdilər da. Bəlkə bir insaflısı gələcək ha. O da bax, o da baxdır, aslında o kömək lazım, burası da. Gəldi bizə gəldi kömək gəldi. Yəni taxta tək çağırıb kömək eləyə el tərəfəsinə. Qasım da indi bizə çat. Gəl. Batım oldu. Dedim mən Əlcan olaydı dəşir. Əlcan ordu mən görmək sərsəm. Bu yolda olanları ancaq YouTube-a görərsən sən Allah qoysa. Gəl, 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 kömə gəl, kömə gəl, qardaş kömə eləyək. Talçuk öylesin de sen berdin öylesin. Boş. Ulan ne yapsın 3 lezzet sabah götür. Bunlar gülürler. Yani razım dayı. 1 saat, 3 saatte buralar hem gülürler. Bunlar da. Allah. Bu saat 11'den beri bura bina orada. Bir daha. Biz gəldi yürüdən batıma çıxan belə bəyəsən çədindi. Ondan bəri tərətələ bə... Çıxan mı dedir? Hı? Bula çıxan, çıxan mı sonu bari? Ağılı. Altında da itim olsun, değil mi? Başımın özünde dağ
pisirmek için uzatır. Dayı. Gelsin orada ne işimiz var? Kaydak gidi aşağılara. Aşağıda. Bütün cennet gitti. Bir bakırıp batırmış oldu. Dayı hamı diye çık kaydak. Gidi aşağıda ne yiyip sınırız aşağıda. Gidi. Yukarıda bizim ne işimiz var? Yukarıda bizim ne işimiz var? Bir tane iyi bozuk gelende bir tane şey yok. He ya ay sağ ol he. Ne yapsın ben de tura sokuyor. Vallahi dayı gelen gelen de ki o çıkaran mesin yukarı. Ama sen de bunu bak sana çıkıyor. Kayda aşağıda çıkan mı diyorsun sen? Aa yok yok ona bak hemen burada pis kavak demir bak arkadaşlar ona bak. Oğlan deli yukarı çıkan mesela dikler deli yukarı at diyor. Kaç tane elim valla kaç tane kayda aşağıda çıkan bir yerde. Deli aşağıda çıkan bir yerde. Biz buradan çıksa o buradan. Ha gitme de Rasim dayı. Oğlan ne işi der yukarı der laf bundan pis diyor. Hadi oğlan. Da kayda onlara valla git benzi. Öyle diyor ki kayda onlara valla onu tutup ediyor. Aa oğlan de kömeğiniz de değil. Kömeğiniz. Oğlan de kömeğiniz de değil. Rasim dayı. Oğlan çağıra kömeğilesin daha. Çağıra kömeğilesin oğlan. Elvin oğlan çağırın tanışıca kömeğilesin. Bir kadın da oğlan. Kömeğilesin. Lan traktörü ne bileyim de buradan. Hayır o de gel şöyle orada gel şöyle bir. Sağ ol hocam. Burada bir tane stolma var. Aa, yes, stolma var. Stolma. Resul yukarı çıktı yoktu ha. Hay Resul. Thank you.
Yaxın dönəndə mi idi orada? Hal-hazırda Razım daim yenə ekskluziv olaraq nöqtə.az saytı üçün qardır. Hal-hazırda dəniz səviyyəsindən hündürlükdə olan Pirqul dağında yox. Rəsul yenə də işləyir. Hal-hazırda eşələndiyin yer. Rasında bir dənə maşın batıb aşağıda. Hal-hazırda qarın hündürlüyünə baxın burada. Qara bax. ...25-i 12-ci ay 2020-ci ildir. Maşallah hal-hazırda Pirqulda qar. Amma yəni quruyub, hal-hazırdanca maşallah burada qar qalıb. Nə bax, dağlar hamısı qar. Hal
stadyum deyə bu çıxını bax gör. Keçə keçə. Yuxarı beş dəqiqə başında indi olaq şey yox çaya. Otur bəlkə köməli gəlir. Başqa cür olacaq. İndi orada baxacağam. Buzlu fırtınası var. Böyle bir şey edeceğim o şunu. Bak dur, tiredirim bak. Ne yapıyorsun? Ondan sonra çıkacağım. İki yan ki, elemden ki, kol çok diyorsun. Ne bak, bak, bak. Yok. Ən gözəl təbiət. Dayı, bura harad qadı yəni, bura haradır? Bura Pürqulu, da Pürqulu. Pürqulu deyir. Ha, bahçı olur. Oy, da bu təmiz. Dayı, səncə bir... Bahçı olur, görsən nə təbiət gedir. Səncə dayı, biz buranı çıxa biləcək deyirsə? Çıxarıq inşallah. Bizim... Bəs o qar təmizləmişdək axşam traktor. Başımızın maşallah təkəri ikisi də çəkir qabağı, Niva kimi. Həq deyirsə? Valla. Su, maş. Buna söhbə, hara desən gedər bu. Nə deyir, Elvin, nə deyirsən, əmin, Elvin? Əmin. Həmin bilir biz o. Xəbərin başı da burada camal şikas olub, hamısı batıb qalıb burada camal. Haralar düşünürlər, buna bak. Camal çox. Bizə beçə düşmüşdür ya. Düşdür gəlsək, dək balatan içində. Dək, can, buna. Buna bak, şabız deyək. Şabız, ya altı. Bax buraya, su, bax buraya bir dənə. Buna bak, şabız. Dər təmizləməsək o altı, gün bu dərdə bilmir axı. Ay, sağ olun. Şabız. Hay, dedim, dayı, bəlkə də yarım metr qar verək bu üzərdə. Yarım ya da çox. Ha, dəv sən. Yetirdən zətdən qarışsa. Buna bax ya. Bu nərimə inanmıram bu gün ərdə buna. Ha, yox ya bu da. Bu şaxta da qar ərgə. Bu qar ərməyə getdi gün bu mart ayına. Ay Allah. Hə, bir qədər baxsan. Şey qardı da ilə bir çətə. Görsən qarnətə bax, bəlkə bax. Daşdı, daşdı. Eləsən ki daşdı, buna bax. Buna bax daşdı. O hara ərgə. Daha Elvinin getməyə qaldı da, bir ay vurdu yox. Elvin hələ marta çox. Dəd. Dəl, çar, dayı, bu nədir? Bu nə hündür idi bu qarın? Bu nə hündür idi bu qarın? Onda bu təkər nəyibiz? Biri çəksə, bu başında bir təkər edirəm. Qətə də verəm. Təhdir, bu üzrə şaxta var, abur ağda, valla. Havada şaxta var, dəhşət. Təhdir, elə bil ki, day, duz kimi demək elə ki. Elə, öz qabağa, elə getcə qabağa. Ay, dəndən, gəl, vaziyyə qıstıramız. Mart, mart, çıxalı qabağa. Xotdo, xotdo, mən minəcəm, dəyəm, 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 çıxacaq, heç. Dəyəcək, hələ indi vuruşu olsun, hələ, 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 hal-hazırda Fars Ekstrem sənə tanımır. Rəsulun maşını sınırlıq dürək Rəsulun maşını. Və ayıracaq, hal-hazırda Rəsul gəlir. Aman Allahım, bu oyun deyil, bu real həyatdır. Fars Ekstrem sənə tanımır. Oy! Qulağa ərraq. Aday, maşallah bunu çəkməyə əlaq. Bu da drajenik. Yox, bu da drajenik. Elin səncə yəni rəqi də bir ədəqət ölmə. Götür ya Allahın köməyini. Kişi. Heç burada heç nə etdi, de yaxşı da Rəsul. Hə, burada de yaxşı. Çünki yəni qorxulu bir şey yoxdur, riskə yoxdur. Şunu yaxşı deyil, suyu qaşaydı. Ay da. Allahın olsun mən. Şöyle Rəsul, getdi görmə. Gel bakarsın. Oğlum ben siz hiç böyle gelin. Olmaz şey yok. Maşallah size dahtı bir tane gitti. İki tane rezil olmuyor. Öz avakala düşünürler. Onda avakala gitti. Demirçisi inanmıyorum. Sürüşmeyi de yok. Sürüşmeyi yoksa. Sürüşen kartı. Ha kısmet.
Maşallah. Arada tarixi də denəndə qoy görsünlər 25-12-ci 2020-ci bu illərdə. Burada bizim kimi hal əhlidir deyəsən. Maşallah. Rəsmən də ki sənin maşının çəkirdi yəni gedəcək axırətə Allah qoysa. Çıx sən bir təkəyə quruya sal şeyə. Çünkü motor da böyledi, gaz da verende daha da güzel. Şimdi çok motorun maşının etkileri mesela kabak istesek. Kabak düşen çıkıyor. Ben bir talep sadık. Lan üstü sanırım. Hele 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 hele. Bu yerden teker su harbi sağır. Ne yapayım? Hora gidiyormuş. Yarım metre kar çarptı. Hora gidiyor. Vay gidersin. Vay döndük. Böyle çıkıyorsan yana düşüyoruz. Gerçekten. Biraz kapağa gidiyordu, hasar var ya, hasarın dibine. Yer şuşa kimi qayda bilməcək. Resul'un baktığı yer. Resul'un baktığı yer. Gel, gel. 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 Gel, g